Bakıda Əfqanıstanın müstəqillik günü qeyd edilib. Əfqanıstanın Azərbaycandakı səfiri Məhəmməd Taqi Xəlili bildirib ki, təhlükəsizlik problemi Əfqanıstanın inkişafı qarşısında duran ən böyük əngəl olaraq qalır. Onun sözlərinə görə bu maneələrin aradan qaldırılması üçün əsas yol beynəlxalq cəmiyyətin dəstəyidir. Səfir Azərbaycan-Əfqanıstan münasibətlərindən məmnunluğunu da açıqlayıb. Bildirib ki, iki ölkə arasında dostluq münasibətləri bir çox sahələri əhatə edir. Rəsmi Kabul xüsusilə ölkənin müdafiə və təhlükəsizlik qüvvələrinə göstərilən dəstəyi yüksək qiymətləndirir. Biz Azərbaycanla yaxşı münasibətlər qurmağa həmişə çalışmışıq. Bu məqsədlə Əfqanıstandan böyük nümayəndə heyəti Azərbaycana gəlib. Biz çox sahələrin, xüsusilə də təhsil sahəsində əlaqələrin daha da inkişaf etməsi üçün çalışırıq. Azərbaycanda Əfqanıstanlı tələbələr çoxdur. İstəyirik ki, Azərbaycanda Əfqan tələbələrinin sayı daha da artsın. Mədəniyyət və Turizm naziri Əbülfəz Qarayev bildirib ki, Əfqanıstanla 1994-cü ildən əsası qoyulan əməkdaşlıq indi yüksək səviyyədə davam etdirilir. Hər iki ölkə beynəlxalq təşkilatlarda da əməkdaşlıq edərək bir-birinə dəstək olur, müxtəlif mövzularda həmrəy fikir nümayiş etdirilir. Elnarə Baxışova, Nayib Hacıyev, CBC.